Aprelin 29-unda Sumqayıtda azyaşlı oğlanın idman məktəbində aldığı xəsarət səbəbindən vəfat etməsi barədə yeni detallar məlum olub. Oxazın məlumatına görə 2016-cı il təvəllüdlü Fərid Bakarov və qardaşı 2 ayda Avropa oyunlarının bürünç mükafatçısı idmançı Mehman Xəlilovun keçirdiyi sambo məşqlərində birlikdə məşq edilmişlər. Mehman Xəlilovun Fəridə qarşı təhlükəli fənd işlətməsi səbəbilə onun başının bədəninin altında qalması və boynunun qırılması Fəridin qardaşının gözləri önündə baş verib. Hadisə zamanı isə uşaqların anası onları qapıda gözləyirmiş. Uşaq xəsarət aldıqdan sonra Mehman Xəlilov ananı çağırıb və uşağının altına CD qaçırdığını söyləyib. Bu zaman ana 7 yaşlı uşağın niyə CD qaçırdığına təəccüblənib və ayaqlarının tutulduğunu görüb. Mehman Xəlilov uşağın məşq zamanı halsız düşdüyünü bildirib. Ana təcili yardım çağırmaq istəsə də Mehman Xəlilov mane olub. O uşağı öz qucağında piyada evə gətirib. Bu zaman uşaq qusub. Sonra ana uşağı çimizdirib və görüb ki, halı yoxdur. Həmin vaxt mehman da orada olub. Ana taksi çağırıb və uşağı Sumqayıt şəhər uşaq xəstəxanasına aparıblar. Amma onun həyatını xilas etmə mümkün olmayıb. Ölən uşaq hərbçi olmaq istədiyi üçün anası idmana yazdırıbmış. Fərid Bakarovun qohumları saytə bildiriblər ki, uşağın anasının görüntülərdən xəbəri yoxdur. Ana uşağı ilə davranış videosunu görmədiyi üçün işdir də olub deyir. Hadisənin baş verdiyi gün uşaq məşqə getmək istəmirmiş. Ana onu güclə aparıb. Ailənin 2 oğul övladı olub. Onların Mehman Xəlilovla heç bir qohumluqları yoxdur. Qeyd edək ki, aprelin 29-u 2016-cı il təvəllüdlü Fərid Bakarovun Sumqayıt şəhər uşaq xəstəxanasında ölməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub.